İlham Əliyevin bu tez-tez Qarabağ, Şuşa səfərlərinin bir neçə məqamı var. Ən əsas məqamı ondan ibarətdir ki, İlham Əliyev dövlət başçısı kimi həll etməli olduğu işləri həll edə bilmir. Ona görə də daha çox bu tikinti, bərpa işləri ilə gündəmi məşğul edir və həm də xalqa mesaj verir ki, güya o işləyir. Amma ölkənin prezidenti dünyanın heç yerində belə işlərlə məşğul olmur. Aslında bu təzə xəbər də deyil. Mənim yadımdadır ki, 2010, 11, 12-ci illərdə Bakıda o sürətli tikintilər gedəndə siz hamınız yəqin ki, xatırlamış olarsınız. Hətta yeraltı keçidlərin üstünə də yazırdılar ki, bu keçid İlham Əliyevin sərəncamı ilə tikilmişdir. Dünyanın heç yerində siz belə şey rast gələ bilməzsiniz ki, hansısa yeraltı keçid, hansısa körpü prezidentin sərəncamı ilə tikildiyi yazılsın onun üstünə. Yəni bu çox ucuz bir təbliğatdır və bir tərəfdən əhaliyə saymazyana münasibətdir. Yəni əhalini bir burada bir aşağılama da var ki, görün nə ilə minnət qoyur xalqa. Mən burada hansısa bir küçənin arasında yeraltı keçid tikdirmişəm. Prezident o işlə məşğul olmalı deyil. Şəhər meriyası var, bələdiyyələr var. Onlar bu işlə məşğul olmalıdır. O cümlədən indi Qarabağda da, Şuşada bu həyata keçirilən tikinti bərpa işləri, ay orada uşaq bağçasının bünövrəsini qoydu, ay burada inzibati binanın təmirinə baxdı, tikintisinə nəzarət elədi. Bunların hamısı prezident səviyyəsində görülən işlər deyil. Bəli, prezident ümumi bu bərpanın strategiyasını müəyyənləşdirməlidir. Onun maliyyə mənbələrini müəyyənləşdirməlidir. Özellikle el eləməlidir ki, dövlətin %100 öz pulu ilə olmalı deyildi bu. O zaman gəlib millətə millət qoyardı ki, o Qarabağın bərpası üçün dünyanın müxtəlif fondlarından da bir neçə milyard pul gətirərdi bura. Deyərdi ki, bəli, mən danışdım, uğurlu siyasətimin nəticəsində Qarabağın bərpası üçün filan fonddan 2 milyard, filan fonddan 3 milyard pul gəldi Azərbaycana. Yoxsa Azərbaycanın dövlət büdcəsi israf edilir orada. Özünə yaxın, oliqarxlara yaxın şirkətlər pul qazanırlar orada. Və üstəlik də həmin oradakı bu təməl qoyma, açılış, təmir işlərindən də xalqa minnət qoyub PR üçün istifadə olunur. Bu, prezident səviyyəsində, dövlət başçısı səviyyəsində görülən işlər deyil. Dünyanın heç yerində dövlət başçıları belə işlərlə məşğul olmurlar. Dövlət başçısının xüsusilə də müharibə aparan, müharibə apara-apara, bərpa işləri görən ölkənin başçısı necə olmalıdır sualına əslində bizim xalqımız üçün Zelenski cavab verir. Baxın, Ukrayna çox şiddətli bir müharibə aparır Rusiya ilə. İndi Ukraynanın apardığı müharibə, bunu etiraf edək ki, bizim Ermənistanla apardığımız müharibə ilə heç bir baxımdan müqayisə oluna bilməz. Nisbət tamam başqadır, itkilər tamam başqadır. Amma o cür müharibənin getdiyi ölkədə minin üzərində yaşayış məntəqəsi azad edilib. Onlar bərpa olunub, yollarına qədər təmir olunub, binaları təmir olunub. Yüz minlərlə, bəlkə də milyonlarla insan həmin o əraziyə köçürülüb, minalardan təmizlənib. Və onların ancaq bəlkə bir-iki böyük şəhərdə Zelenski gedib iştirak edib. Bütün deməli o yaşayış məntəqələrində 10 minlərlə obyektlər təmir olunub, yenidən qurulub. Zelenski gedib orada hansısa bir şosse yolunun 17-ci kilometrin açılışını eləyir. Zelenski nə işlə məşğuldur? Ukraynaya pul qazandırmaqla məşğuldur. 160 milyardlıq bir ildə yardım gətirdirib Ukraynaya. Budur dövlət başçısının görməli olduğu iş. Ukraynaya bütün dünyanın dəstəyini təşkil etdirib. Bütün ölkələrin parlamentlərinin qarşısına çıxışlar eləməklə. Dövlət başçısı bu cür işlə məşğul olmalıdır. Strategiya müəyyənləşdirməlidir. Müttəfiq tapmalıdır. Beynəlxalq aləmdə ölkənin nüfuzunu gücləndirməlidir. Ölkəyə sərmayə gətirməlidir. Amma Azərbaycanın dövlət başçısı ancaq deməli o ayrı-ayrı kəndlərdəki tikintilərdə iştirak eləməklə bu şəkildə öz PR-ını qurub hesab edir ki, buna görə Azərbaycan xalqı ona minnətdar olmalıdır ki, Daşaltı kəndində filan obyektin təməl qoyma mərasimində iştirak edib. Onu başa düşdük. Bəs bu ölkədəki tüğyan eləyən inflyasiyanın qarşısını kim alacaq? Onunla kim məşğul olmalıdır? Mən dönə-dönə vurğulayıram ki, inkişaf eləmiş Avropadan danışmıram. Ermənistandakı, Gürcüstandakı rəqəmləri verirəm, Azərbaycandakı rəqəmləri verirəm. Nəyə görə Azərbaycanda bu qədər yüksək inflyasiya olmalıdır? Və bu dövlət başçısını maraqlandırmamalıdır. Nəyə görə
Azərbaycan iqtisadiyyatı yerində saymalıdır. Bu ilin ilk 6 ayının nəticəsinə görə cəmi 0,1% ümumi daxili məhsul artmalıdır Azərbaycanda. Ölkənin dövlət başçısı bundan maraqlanmamalıdır. Ölkədə 2,6 milyon uşaq taleyin ümidinə buraxılıb. Uşaq pulu almır. Ölkənin prezidenti bu barədə düşünmür. Ölkədə pensionerlərə qarşı bir səlib yürüşü var. Onları faktiki məhv edirlər. Pensiya yaşını qaldırmaqla, insanları pensiyadan məhrum etməklə, əlilləri müavinətlərdən məhrum etməklə, veteranları, işsizləri, məcburi köçkünləri, hər kəsi o minimal sosial müdafiədən məhrum etməklə Azərbaycan vətəndaşlarını yoxsulluqla üz-üzə qoyublar. Ölkənin prezidenti bu barədə düşünməlidir. Ölkədə real iqtisadiyyat nəyə görə yaranmır? Ölkədən olan qalan investisiya nəyə görə qaçır? Nəyə görə bu ölkəyə gəlmir real və gerçək qabaqcıl texnologiyalar? Nəyə görə bizim 20-25 ildən sonra da neft çıxardırıq biz neçə müddətdir? Hələ də bizim iqtisadiyyatımız neft və qaz satmağın üzərində qurulub. Bu barədə düşünməlidir ölkənin rəhbəri. Ölkənin rəhbəri o barədə düşünməlidir ki, nəyə görə bu ölkə korrupsiya siyahlarında ən öndə, azadlıq siyahlarında ən aşağıdadır? Nəyə görə adam başına düşən məhbusların sayına görə biz Avropa Şurası məkanında ən öndə, məhbuslara xərclənən vəsaitə görə ən aşağıda olmalıyıq? Nəyə görə? Bu qədər bizim tərbətimiz var. Bütün parametrlərə görə Azərbaycan regionun ən hüquqsuz ölkəsi, insanları sosial baxımdan ən az müdafiə olunan ölkəsi, təbəqələşmənin ən yüksək olduğu ölkə, sosial müdafiənin ən zəif olduğu ölkə. Bu barədə düşünsün ölkənin rəhbəri. Və nəhayət, biraz əvvəl danışırdıq ətrafımızdakı geopolitik problemlərlə bağlı. Rusiyanın həmin o rəhbərliyi təkcə son bir ayda hansı oyunlardan çıxmayıb? Həkər körpüsünün üzərində milli bayrağımızı endiriblər. Bu günə də qədər də o bayrağın geri qaytarılması təmin olunmayıb. Mən körpünün Ermənistan tərəfindəki hissədə olan bayrağımızı nəzərdə tuturam. Bu günə qədər də rusların endirdiyi həmin bayraq bərpa olunmayıb və sükutla keçirir üstündən. Biraz əvvəl danışdım. Qısa müddətdə Rusiyanın 3 rəsmisi anti-Azərbaycan, anti-sülh açıqlamalar verirlər. Azərbaycanı təhdid edirlər. Hanı olaraq cavab? Hanı bizim dünya miqyasında müttəfiq qazanmağımız? İndi də bu basa-basda, bu qədər problemin içində ölkənin hökuməti cəlb olunub müxalifət partiyaları ilə mübarizəyə. Yaxşı, bu dünyada Azərbaycan üçün hansı imici formalaşdırır? Ölkənin dövlət başçısı bu məsələlərlə maraqlanmalıdır, məşğul olmalıdır, ölkənin imici haqqında düşünməlidir, iqtisadiyyatı haqqında düşünməlidir, ölkədə hüququn aliliyi haqqında, islahatlar haqqında düşünməlidir. Amma bunların heç birini etmək fikrində olmadığına görə və eyni zamanda xalqın dəstəyinə də ehtiyac duyulduğuna görə, o PR-a da böyük ehtiyacı var, ona görə də bu boşluğu nə ilə doldurmaq istəyir? Qarabağa tez-tez səfərlər etməklə, o təməl atma prosesində iştirak etməklə, açılışlarda iştirak etməklə, amma o da əvvəlki effekti vermir. Ona görə ki, əziz həmvətənlər, artıq hər kəs görür ki, birincisi, Ukrayna nümunəsini görür. Gerçək ali baş komandan və gerçək bərpa işləri necə aparılır və bunun heç biri xalqa minnət qoyulmadan və PR predmeti olmadan təmənnasız şəkildə xalqa təqdim olunur. İkincisi, azərbaycanlılar öz üzərində hiss edirlər bütün bu çətinlikləri. Əhalinin bütün təbəqələri çətinlik içindədir. Baxın, biz indi tez-tez danışırıq həmin o pensiyası kəsilən adamlardan, müavinəti kəsilən əlillərdən, biz danışırıq veteranlardan. Amma inanın ki, başqa təbəqələr, məsələn, güya işləyənlər, işləyən əhalinin 900 min nəfəri büdcədə çalışır və həmin insanların yarısından çoxu, yarısı qədəri, demək olar ki, yarısı 425 manat maaş alır. Nə qədər dəhşətli bir rəqəmdir bu? 425 manata dolanmaq nə deməkdir bu? İndi siz işsizin gününü təsəvvür edin. Bu hələ işləyənin günüdür. Görün, ölkə əhalisi hansı vəziyyətdədir? Xəstəliklər bu ölkədə necə meydan sulayır? Və bu vəziyyətdə ölkə hökuməti nə işlə məşğuldur? İndi deməli, düzəliş edirlər. Gömrük məcəlləsinə
şəxsi istifadə üçün də dərman gətirə bilməsinlər. Nəyə görə? Monopolistlərin buradakı topdan satış firmaları dərman satışından daha çox pul götürsün. Baxın, nəyə güdürlər? Şəxsi istifadə üçün də ucuz dərman gəlməsin ölkəyə. Məcbur olsun insanlar şəxsi istifadəçisi üçün də bahalı alsınlar, monopolistlərdən alsınlar həmin o dərmanları, 6-7 dəfə baha qiymətə alsınlar. Elektron ticarəti ağır vergiyə məruz qoyublar. Avtomobillər, bütün texnologiya, texnika, hər şey yüksək vergi və gömrük rüsumundan məruz qoyulur. Nəyə görə Azərbaycanlı, məsələn Gürcüstandan 5-10 min baha almalıdır eyni maşını? Nəyə görə? Nədir bizim fərqimiz? Nədir bizim günahımız? Nəyə görə Azərbaycanlı olmaq bizim üçün əlavə problem yaratmalıdır? Baxın, eyni avtomobil, baxın, ilinə baxın, mühərrikinin gücünə baxın, başqa göstəricilərinə baxın. Gürcüstanda eyni avtomobil Azərbaycanda olduğundan nə qədər ucuzdur? Eləcə də başqa ölkələrdə. Nəyə görə? Çünki bu ölkənin hökumətinin bir fəlsəfəsi var. Xalqdan oğurlamaq, büdcəyi toplayıb, büdcədən təzədən oğurlamaq. İnsanları düşünmək yoxdur. Və insanları aldadıb, onun üzərində PR qurmaq siyasəti aparılır. Amma hər şeyin bir sonu var. Yalanın da, saxtakarlığın da bir sonu var. Və artıq o son yaxınlaşır. Ona görə də artıq, hətta o müqəddəs torpaqlarla, azad edilmiş Qarabağ torpaqları ilə manipulyasiyada əvvəlki effekti vermir. Ona görə də əvvəlki həyəcanı yaratmır. Xüsusilə də azərbaycanlılar bağışlamırlar ki, 3000 nəfərdən artıq şəhidin, 12000 nəfər qazinin qanı bahasına, canı bahasına azad edilmiş o torpaqlarda bu gün də korrupsiya meydan sulayır. Bu gün də milyardlarla dövlət vəsaiti mənimsənilir və ya israf edilir. Amma həmin qazilər, həmin veteranlar, onlar taleyin hökmünə açıq müdafiəsiz buraxılıblar. Onların onlarla hissəsi artıq intihara məcbur ediliblər. Onlar necə yaşayır, yaşaya bilirmi? Azərbaycan hakimiyyətini narahat etmir, amma onların canı bahasını azad edəliyi torpaqlardan milyardlar qazanırlar. Ona görə də artıq bəli, nə o səfərlər, nə o təməl atma mərasimləri əvvəlki effektini vermir. Azərbaycan xalqı belə saxta vətənpərvərliyə artıq doyub.